Baş prokuror Camran Əliyevin dəvəti ilə Dünya prokurorlarının ilk və yeganə qlobal təşkilatı olan Beynəlxalq prokurorlar assosiasiyası əsasının icraçı direktoru xanım Janne Holts Hübner və assosiasiyanın üzvü Danimarka krallığının hərbi prokurorluğunun prokuroru cənab Klaus Rispserk ölkəmizə işgüzar səfərə gəliblər. Görüş zamanı Baş Prokuror, Assosiasiyanın vitse prezidenti Camran Əliyev qonaqlara son dövrlərdə prokurorluq orqanlarında həyata keçirilmiş islahatlar, struktur və kadr dəyişiklikləri barədə ətraflı məlumat verməklə, gənc hüquqşünasların işə qəbul edilməsi və onların peşəkar kimi təkmilləşdirilməsinin prioritet məsələlərindən biri olduğunu diqqətə çatdırıb. Görüş zamanı Baş Prokuror uzun illərdən sonra Erməni işğal altında olan torpaqlarımızın azad edilərək ölkəmizin ərazi bütövlüyünün bərpa edildiyini, işğal zamanı tamamilə dağıdılmış ərazilərdə dayanıqlı mə günlaşmaq üçün müasir və laiqli həyat şəraitinin təmin edilməsi məqsədi ilə genişmiqyaslı bərpa quruculuq işlərinə başlanıldığını vurğulayıb. Cinayətçiliklə mübarizədə dünya prokurorlarının səylərinin birləşdirilməsində assosiasiyanın mühüm rolu qeyd olunaraq, ölkəmizin bu təşkilatla uzun illərdir sıx və uğurlu əməkdaşlığından məmnuniyyət ifadə edilib. Qonaqlar səmimi qəbala görə minnətdarlıq ifadə edərək, prokurorluq orqanlarında həyata keçirilən islahatları yüksək qiymətləndirib, təşkilatın milli prokurorluq orqanlarımızla əməkdaşlığının genişlənməsində maraqlı olduqlarını bildiriblər. Görüş zamanı Assosiasiyanın 29-cu illik konfransı və ümumi yığıncağına 2024-cü ildə ölkəmizin ev sahibliyi etməsi haqqında qərarın qəbul olunması, Azərbaycan prokurorluğunun qeyd edilən quruma verdiyi töhfənin nəticəsi kimi qiymətləndirilməklə, həmin tədbirlə əlaqədar bir sıra təşkilati məsələlər müzakirə edilib. Daha sonra qonaqlar 44 günlük Vətən müharibəsinə həsr olunmuş muzeyi də ziyarət etməklə, assosiasiyada yeni qəbul olunmuş gənc prokurorluq əməkdaşları ilə görüşərək, onları maraqlandıran təşkilatı və əməkdaşlıq məsələləri ilə bağlı sualları cavablandırıblar.